Ukraynada paytaxt Kiyev növbəti dəfə kütləvi ballistik raket hücumlarına məruz qaldı. Bu dəfə daha çox kütləvili ilə seçilən raket hücumlarının tamamının Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən qarşısı alındığı bildirilsə də, onların qalıqları paytaxtın bir neçə rayonunda ciddi dağıntılara səbəb olub. Hazırda biz Kiyevin Berniski rayonunda dağıntılara məruz qalan məhəllərindən birindəyik. Burada yeri gəlmişkən Azərbaycanlıların da evləri ciddi dağıntılara məruz qalıb. Onu da qeyd edim ki, bu ballistik raket hücumları son 3 gündə Kiyevdə ikinci dəfədir baş verir. Dekabrın 13-ü yerli vaxtla gecə saat 3-dən başlayan raket hücumları 1 saata qədər davam edib. Kiyevin Darnitski, Dniprovski, Disnyanski və Galasevski rayonlarında xeyli dağıntı qeydə alınıb. Hücum zamanı İskəndər ballistik raketlərindən istifadə olunduğu bildirilir. Страна террорист продолжает свой террор мирного населения. Предварительно, как и 11 декабря. Ötən 3 gün ərzində Kiyevə ikinci yüksək dəqiqlikli raketlərlə zərbələr endirilib. Düşmən mülki şəxslərə qarşı hücumu davam etdirir. İlkin məlumata görə 2 gün əvvəl olduğu kimi düşmən yenə ballistik silahdan istifadə edib. Təxminən gecə saat 3 radələrində Rusiya şimal-qərb istiqamətindən raket buraxıb. Hava hücumundan müdafiə qüvvələri tərəfindən bütün hədəflər məhv edilib. Bu zaman vurulan raketlərin hissələri şəhərin 4 rayonuna düşüb. Hissələrin düşməsi ilə bağlı onlarla fakt var. Kolosevski, Darnitski və Desinyanski rayonlarında daha çox dağıntı qeydə alınıb. 9 mərtəbəli evin 7-ci mərtəbəsində yağın baş verib, insanların təxliyəsi həyata keçirilib. 17 nəfər xilas olunub ki, onlardan da 7-si uşaqdır. Dniprovski rayonunda partlayış dalğaları pəncərələri sındırıb. Raket hissələrinin fərdi evlərə də düşdüyü aşkar olunub. Həmçinin hücum nəticəsində su kəməri zədələnib. Həyata keçirilən tədbirlər nəticəsində suyun verilişi bərpa olunub. Ümumilikdə gecə hücumu zamanı 53 nəfər xəsarət alıb. Onlardan 36-sı qadın, 17-si kişi, 6-sı isə uşaqdır. 20 nəfər xəstəxanaya yerləşdirilib. 2-yevdə yaşayıram, neçə illərdir. Gecə saat 3 ərazilərində bizim yapmışdıq raket hücumundan. Göyümüzün düşələri partladı. Ondan hava vurdu göğün içinə. Şükür Allah'a ki fəsarət almadı. Onca evə çoxlu ziyan var. Спал. Потом услышал взрыв. Полетели стекла на кровать, на шторы. Həmin vaxt yatırdım, partlayış səsi eşitdim. Bu vaxt pəncərələrin şüşələri qırıldı. Ailə üzvlərim arasında itki olmayıb, amma mənzilə ziyan dəyib. Qapıların hamısı qırılmışdı. Evdən çətinliklə çıxa bildik. Artıq bizim mənzildə yaşamaq mümkün deyil. Mənzilin təcili təmirə ehtiyacı var. Remont нужен срочно. В 3:12 я прибегла на місце. Gecə 3:20-də partlayış eşitdim. Xəbər tutdum ki, bizim bağçaya da zərər dəyib. Gördüyünüz kimi dağıntılar çoxdur. Obyektin içində xeyli avadanlıq sıradan çıxıb. Bağçamız ciddi zərər görüb. Bura rayonumuzun iri bağçasıdır. Təəssüf ki, artıq istifadəyə yararsızdır. Qeyd edək ki, Ukrayna paytaxtına hava hücumu təhlükəsi davam edir.